Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin nümayəndəsinin şərhinə münasibət bildirib. Ermənistan Xarici İşlər Nazirliyinin nümayəndəsinin Azərbaycanın Qara Bağ bölgəsinə Ermənistan rəsmilərinin qanunsuz səfərlərinə haqq qazandırmaq cəhdi və bunun 10 noyabr tarixli üçtərəfli bəyanatın öhdəliklərinə zidd olmadığını iddia etməsi Ermənistan rəsmilərinin, əfəsurlar olsun ki, 30 il bundan öncə olduğu kimi, hələ də xəyallardan çıxış etdiyini və bölgədə mövcud olan yeni reallıqdan nəticə çıxarmadıqlarını nümayiş etdirir. Bu siyasət deməkdir ki, Ermənistan rəhbərliyi Qarabağda yaşayan insanları sülh və təhlükəsizlik, rifah şəraitində gələcək birgə yaşayışı deyil, keçmişə yönük dar siyasi maraqlarını fikirləşir. Bu siyasətin Ermənistan üçün nə ilə nəticələndiyi isə göz qabağındadır.